Salam əziz izləyicilərim, kanalımda xoş gördük, hamınızı salamlayıram. Bugün sizinlə fincan hazırlayacağıq. Fincan üçün yarım kilo çəkilmiş ət, bir orta böyüklükdə çəkilmiş soğan götürürük. Zövqə görə duz, qara istiyot və bir qədər pul biber. Pul biber əlavə edib yaxşıca qarışdırırıq. Karıştırdıktan sonra xırda küftələr hazırlayırıq. Baxın, bu ölçüdə xırda küftələr hazırlayacağıq. Küftələri bu şəkildə hazırladıqdan sonra bir qədər pörtlədəcəyik. Bunun üçün qazanda su qaynadırıq, duz əlavə edirik. Küftələri yerləşdirdikdən sonra bir qədər pörtlədirik. Ətin kəfini alırıq. Kəfi aldıqdan sonra bir 5 dəqiqədə qaynayır. Demək olar ki, hazır olacaq. Çünki sonradan yenidən bir qədər pişirəcəyik. Tavamıza kərə yağı əlavə edirik. Fincan plovla yeyildiyi üçün yağlı olmalıdır. 2 cür soğandan istifadə etmişəm. Ağ soğandan və qırmızı soğandan. Şimdi duz əlavə edirik ki, soğan qoxusu gəlməsin və qovururuq. Soğanı qovuranda çalışın ki, bir qədər qızarsın. Öbür videolarımızda görürdünüz ki, soğanı bir qədər öldürürdük. Amma bu dəfə fincan tum olduğu üçün qızartmalıyıq. Soğan demək olar ki, qızardı. Xırda küftələri əlavə edirik. Bir qədər sarı kök zövqə görə əlavə edir, qarışdırırıq. Mən 500 qram ət götürmüşəm. 500 qram ət üçün 300-200 ml-lik stəkanla çəkilmiş qoz ləpəsi əlavə edəcəyik. İkinci stəkanımızı əlavə edirik. Üçüncü stəkanımızı əlavə edirik. Küftələri də çalışım çox xırda eləməyim. İndi isə turşu götürürük zövqə görə. Həm nar turşusundan istifadə edəcəyik, həm də alça və yaxud gavalı turşusundan istifadə edəcəyik. Zövqə görə kim istəyir turş olsun, biraz çox götürəcək. Baxırsınız zövqəsi necədir. Mən bir xorək qaşığından bir qədər çox nar turşusu götürürəm və bir xorək qaşığı gavalı turşusu götürürəm. Bulyonun suyundan əlavə edirik. Bulyonun suyundan haradasa 2 stəkan götürəcəyik. Stəkanın ölçüsü 200 ml. Bu şəkildə hazırlayırıq və bişməyə qoyuruq. Qapağını qoyuruq və 10-15 dəqiqə bişiririk. Əziz izləyicilərimiz, demək olar ki, fincanımız hazır oldu. Çox nəfis, çox dadlı, çox ətirli. İndi isə servis edib sizə göstərəcəyəm. Altını söndürürük. Əziz izləyicilərimiz, artıq fincanımız hazırdır. Fincanı süfrəyə verəndə plovla verirlər. Plovu süzmə qaydası əvvəlki videolarımda olduğu üçün sizə göstərmədim. Kanalıma abunə olmağı unutmayın. Gələn videolarımızda görüşənə dək.